Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın baş sponsorluğu ilə baxırsınız. Keçid edək xəbərlərimizə. Ölkəmizdə tanınmış klinikalardan olan Baku Medical Plaza-nın Babək filialı əsaslı təmirdən sonra istifadəyə verilib, birlikdə izləyək. Baku Medical Plaza Babək filialı əsaslı təmirdən sonra vətəndaşların xidmətinə verilir. Klinika fəaliyyətini müasir standartlara uyğun olaraq davam etdirir. Avqustun 27-si Baku Medical Plaza-nın Babək filialının açılış mərasimində xəstəxana rəhbərliyi, tibbi icma nümayəndələri, jurnalistlər iştirak edib. Filialın baş həkimi Kəmal Quliyev təmirdən sonra yaradılmış şərait haqqında Səhiyyə televiziyasına ətraflı məlumat verib. Bugünkü gün bizim üçün çox mühüm və əlamətdar günlərdən biridir. Çünki biz klinikamızda yenidən qurma işlərini artıq tamamlamışıq və bugün möhtəbər bir tədbirin açılışıdır. Bu yenidən qurma işlərinin bir tək məqsədi var, müasir tibbin keyfiyyət standartlarını tam təmin etmək və ölkə vətəndaşlarına yüksək səviyyəli tibbi xidmət göstərməkdən ibarətdir. Bu məqsədlə biz xəstəxananın infrastrukturunu tam şəkildə yenilədik, cihaz parkımızı tam şəkildə yenilədik və ən əsası işinin peşəkarı, ixtisaslı həkimlər, o cümlədən orta və kiçik tibb personalın vətəndaşlarımıza daha keyfiyyətli xidmət verməsi üçün mövcud şəraiti optimallaşdırmış olduq. Bizim məqsədimiz yalnız pasiyentləri müalicə eləmək deyil, eyni zamanda onlara qayğıkeş münasibət göstərməkdən ibarətdir və bu məqsədlə biz kollektivimiz daxilində əməkdaşlığı, qarşılıqlı hörməti, hörmət mühitini qoruyub saxlamağı əsas prinsiplərdən birinə çevirmişik. Doktor Kəmal Quliyev həmçinin həkim və texniki personala gələcək fəaliyyətlərində uğurlar arzulayıb. Qeyd edək ki, sağlamlığınıza doğan günəş şüarı ilə 2011-ci ildən fəaliyyət göstərən Baku Medical Plaza-nın Babək filialında əsaslı təmirdən sonra yeni bölmələr, modernizasiya edilmiş otaqlar, müasir tibbi avadanlıqlarla təchiz edilib. Personalın və pasiyentlərin rahatlığı üçün müasir infrastruktur qurulub. Bugündən Baku Medical Plaza-nın Babək filialı genişləndirilmiş xidmət spektri ilə vətəndaşlara daha yüksək səviyyəli, fasiləsiz və qüsursuz xidmət göstərməyə tam hazırdır. $135 milyon ABD məhz bu məbləğ meymun çiçəyi ilə mübarizə aparmaq üçün Ümumdünya Səhiyyə Təşkilatına lazımdır. Birlikdə xəbərləri izləyək, görək, hansı plana əsasən Ümumdünya Səhiyyə Təşkilatı MPOX-la mübarizəyə bu məbləği tələb olduğunu bildirir. MPOX epidemiyasının qarşısını almaq üçün Ümumdünya Səhiyyə Təşkilatı qlobal plan hazırlayıb. Savaşmaq üçün $135 milyon ehtiyac var. Ümumdünya Səhiyyə Təşkilatı epidemiyanın qarşısını alma planını açıqlayıb. MPOX epidemiyasının qarşısını almaq üçün Ümumdünya Səhiyyə Təşkilatı qlobal planı ictimaiyyətə təqdim edib. Təşkilatın qlobal, regional və milli səylər vasitəsilə MPOX-un insandan insana ötürülməsinin qarşısını almaq üçün qlobal strateji hazırlıq və cavab planı işə salınıb. Cari plan 135 milyon ABD məbləğində maliyyə tələb edir və 2024-cü ilin sentyabrından 2025-ci ilin fevralına qədər olan 6 aylıq dövrü əhatə edir. Nəticələr avqustun 23-də plan barədə məlumatlandırılan üzv dövlətlərin təkliflərindən asılıdır. Ümumdünya Səhiyyə Təşkilatı planı həyata keçirmək üçün ehtiyac duyduğu maliyyələşdirmək üçün müraciətləri tezliklə başlayacağını açıqlayıb. Keçən həftə sizə Filippində bir nəfərin meymun çiçəyinə yoluxmağı ilə bağlı xəbər vermişdik. Bu dəfə isə ölkənin Səhiyyə Nazirliyi məlumat verib ki, yoluxanların sayı artıb. Filippində daha 2 meymun çiçəyinə yoluxma halı qeydə alınıb və bununla da ölkədə aktiv xəstələrin sayı 3 nəfər olub. Bu barədə ölkənin Səhiyyə Nazirliyi məlumat yayıb. Nazirliyin sözçüsü Albert Domingonun sözlərinə görə yeni yoluxma 37 yaşlı və 32 yaşlı kişidə aşkarlanıb. 37 yaşlı kişi hazırda xəstəxanadadır, 32 yaşı olan isə evdə dəri nümunəsi testinin təsdiq edici nəticəsini gözləyir. Hər ikisində clade 2 mövcuddur ki, bu da MPOX virusunun daha yumşaq formasıdır deyə Domingo bildirib. Qeyd edək ki, yeni MPOX hallarının aşkarlanması ilə Filippində 2022-ci ilin iyul ayından bəri 12 yoluxma qeydə alınıb. 2023-cü ildən bəri 9 nəfər sağalıb. 3 hal aktivdir, simptomların yüngülləşməsini gözləyir, deyə Domingo bildirib.
İkinci tip diabetlər qırmızı ət yeməməlidir. Bu başlıqla dünyanın bir çox saytlarında xəbərlər verilir və mütəxəssislər bununla bağlı əsaslı araşdırma aparıb. Baxaq görək, diabet olan insanlar qırmızı ət və ondan hazırlanan məhsulları yeməlidir ya yox? Ət yemək diabet riskini artırırmı? The Lancet Diabetes and Endocrinology jurnalı yazır. Son zamanlarda bir çox sağlamlıq saytlarında dərc edilən ət yemək ikinci tip diabet riskini artırırmı manşetləri doğrudurmu? Ekspertlər bu suala cavabın bir mənalı olmadığını açıqlayır. 20 fərqli ölkədən təxminən 2 milyon insan üzərində aparılan araşdırma nəticəsində məlum olub ki, qırmızı ət və ondan hazırlanan kalbasa, sosislər də diabet riskini yaradan məhsulların siyahısına daxildir. Tədqiqatların nəticəsi kifayət qədər ciddi araşdırmalara dayansa da, bu gerçək panika yaratmamalıdır deyə mütəxəssislər açıqlayır. Bu cür xəstələr tam olmasa da, qırmızı ət istehlakını minimuma endirməlidir. The Lancet Diabetes and Endocrinology jurnalında aparılan tədqiqatın nəticələri yayımlandıqdan sonra geniş müzakirələrə səbəb olub. Dietoloqlar və endokrinoloqlar iddia edir ki, tədqiqatda iştirak edən insanların digər qidaların təsir faktorunu hesablamaq mümkün olmadığı üçün bu iddialar mübahisəlidir. Keçirilən tədqiqatın aparıcı mütəxəssisi Cambridge Universitetindən Professor Nita Farohi isə deyir ki, bizim tədqiqatımız qırmızı ət və ət məhsullarından hazırlanmış ən əhatəli və dəqiq nəticələr əldə edən mühüm araşdırmadır. İstənilən halda diabet xəstələrinin rasionuna diqqət etməyi, zəngin amma sağlam qidalanmağı vacib şərtlərdəndir. Bu fikri bütün qütblərdə dayanan mütəxəssislər qəbul edir. Hava ilə sağalmaq. Bütün dünyada məşhurların indi də dəbə mindirdiyi yeni müalicə üsulu var. Baxaq görək, oksigen terapiyası nədir və hansı xəstəliklərdə kömək olur? Məşhurlar hiperbarik oksigen terapiyasından istifadə edir və bu yeni nəsil müalicəni hər kəsə tövsiyə edir. Mütəxəssislər bu terapiyanın stres əleyhinə və iltihabla bağlı problemlərdə təsirli olduğunu deyilir. Bəzi ekspertlər hətta hiperbarik oksigen terapiyası ilə ciddi infeksiyaların, damarlarında hava qabarcıqlarının və diabetin də müalicəsində effektiv olduğunu bildirir. Buna əlavə bu terapiyanın sualtı dağılışıq zamanı risk faktoru yaradan dekompresiya xəstəliyinə də kömək etdiyi deyilir. Hiperbarik oksigen terapiyası təzyiqli bir mühitdə təmiz oksigenlə nəfəs almanı təmin edir. Oksigen kolbasında insan dəniz səviyyəsindən daha yüksək təzyiqlə qarşılaşarkən təxminən 100% oksigen alır deyə mütəxəssislər açıqlayır. Kansas Sağlamlıq Sistemi Universitetinin hiperbarik tibb xidmətlərinin direktoru Steven Orr deyir ki, təzyiq altında olduqda oksigen xüsusi göstərişləri və yan təsirləri olan bir dərman kimi davranır dedi. Ona görə hər xəstəyə bu müalicəni tətbiq etmək olmaz. Yaxşı olar ki, insanlar məşhurların tərifinə yox, həkimlərin müalicəsinə güvənsin, deyə mütəxəssis bildirir. TikTok fenomeni olan həkim bir anın içində hıçqırığı necə kəsmək olar sualının cavabını verib izləyək. TikTokda öz tövsiyələri ilə 400 min izləyicinin marağını qazanmış ürək cərrahı olan Dr. Jeremy London hıçqırığı anında kəsən üsul açıqlayıb. Hıçqırıqlar səs tellərinin bağlandıqda yaranan hıq səsi ilə birləşən diafraqmanın təkrarlanan spazmlarıdır. Bu hal tələsik yemək yemək, ədviyyatlı qidalar istehlak etmək, siqaret çəkmək, qazlı və spirtli içki içmək nəticəsində yaranır. Hıçqırıq üçün nəfəsinizi tutmaq, bir qurtum soyuq su içmək, gözlərinizi sıxmaq, dilinizi uzatmaq, kağız torbaya nəfəs almaq və bir qaşıq şəkər udmaq kimi bilinən müalicə üsulları var. Lakin Dr. Jeremy London 5-6 damcı limon suyunun boğaza tökməyi və bununla da hıçqırığın həmin an kəsəcəyini iddia edir. Şərhlərdə fərqli istifadəçilər bu üsulu özlərində yoxladıqlarını və təqdim edilən məsləhətin işə yaradığını qeyd edib. Hıçqırıqlar əksər hallarda qısa müddətli və tamamilə zərərsiz olsa da, davamlı epizodlar xroniki və bəzən ciddi xəstəliklərlə əlaqələndirir. Buna görə də hıçqırıq Qırığınız bitmirsə, mütləq həkimə müraciət etməlisiniz. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospital-dır. Daha maraqlı və çox sayda xəbərlər oxumaq üçün sağlamolun.az saytına daxil olmağı da unutmayın. Eyni zamanda xatırladım ki, bir çox xəstəlikləriniz üçün Baku City Hospital-a da müraciət edə bilərsiniz. Ən peşəkar personal sizi həmin xəstəxanada gözləyir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.